dəniz qumu insanlar bəzən daha çox maliyyəvi nöqteyi nəzərdən düşünə bilirlər. Onu nəzərə yetirim ki, dəniz qumu çox faydalıdır. İsti dəniz qumu üzərində gəzmək, onun üzərində uzanmaq, aşağı və yuxarı ətraflarda bədəndə qan dövranının artırılması üçün çox faydalıdır. Bəzən yanlış olaraq revmatik xəstəliklərdə, oynaq xəstəliklərində, poliartrit, yəni oynağın bir çox iltihabı xəstəliklərində dəniz qumundan çox istifadə edirlər. İsti dəniz qumundan bu isə faydalı bir şey deyil, çünki bunun davamlı təsirindən sonra iltihabın artmağı, oynaqlarda iltihabın artması müşahidə oluna bilir, biraz da proseslərin dərinləşməsi müşahidə oluna bilir. Bəli, təbii ki, isti bir şeylərin təsirindən sonra həmin oynaqlarda olan ağrılar, iltihab keçəcəkdir. Ancaq bir müddətdən sonra daha şiddətli və daha dərin şəkildə proseslərin baş qaldırması baş verə bilər.